Ermənistan parlamentinin 20'den çox deputatı Qarabağ'a Rusya sülh məramlarının müvəqqəti nəzarət etdiyi əraziyə gəlib. Erməni mediasının yaydığı məlumata görə onlar qondarma rejimin yaranmasının 30 illiyi ilə bağlı tədbirə qatılacaqlar. Deputatlar arasında parlamentin hər üç fraksiyasının şərəf duyuran Ermənistan və vətəndaş müqaviləsi fraksiyaları üzvlər var. Gələn deputatlar arasında parlamentdə müxalifət fraksiyasını təmsil edənlər üstünlük təşkil edir. O da məlum olub ki, bir müddət əvvəl özünü Dağlıq Qarabağ parlamentinin spikeri adlandıran Artur Tomasyan İrəvana səfəri zamanı Ermənistan parlamentinin fraksiya rəhbərlərinə müstəqillik tədbirinə dəvət çatdırıb. Tomasyan onları inandırıb ki, Ermənistandan gələn qonaqlara qarşı hansısa demarş və etiraz aksiyaları olmayacaq. Bütün hallarda Ermənistan parlamenti üzvlərinin Qarabağa qanunsuz səfəri separatizmin dəstəklənməsinə hesablanıb. Bununla yanaşı indiki situasiyada Rusiya sülh məramlı qüvvələrinin məsuliyyət zonasına aid olan ərazilərdə hansısa qondarma müstəqilliyin qeyd edilməsi şübhəsiz ki, rəsmi Bakıda sülh məramlı qüvvələrin fəaliyyəti ilə bağlı yeni suallar yaradacaq. Nəzərə alsaq ki, Qarabağda separatçıların olduğu ərazi sülh məramları məsuliyyət zonasına daxildir, o zaman belə qanunsuz səfərlərin baş tutmasına görə də onlar məsuliyyət daşıyır. O zaman sülh məramlılar niyə susur? Niyə buna mani olmurlar? Məsələyə münasibət bildirən Yeni Yol Partiyasının sədri Ramil Hüseynov bunu Kremlin riyakar siyasəti ilə əlaqələndirdi. Məsələ ondadır ki, 10 noyabr razılaşmasından sonra Rusiya ənənəvi olaraq ikili siyasətini davam etdirir. Razılaşmadan kənara çıxaraq səlahiyyətinə daxil olmayan məsələlərlə məşğul olur. Məsələn, ermənilərin yaşadığı şəhər və kəndlərdə sosial proqramlar həyata keçirir. Hər vasitə ilə çalışır ki, daha çox erməni Qarabağa qayıtsın. Erməni deputatların Qarabağa qanunsuz səfərinə icazənin verilməsi də Kremlin təlimatıdır. Yoxsa sülh məramlılar bu barədə tək başına heç bir qərar verə bilməz. Əslində, sülh prosesinə xələl gəlməsin deyə sülh məramlılar buna mane olmalı idi. Ən azından tərəflər arasında etimad mühitinin gücləndirilməsi baxımından belə bir addımın atılması vacib idi. Ancaq görünən odur ki, Rusiya bunu etmək istəyində deyil. Bu isə onu göstərir ki, Rusiya separatçıları bu və ya digər formada dəstəkləyir. Eyni zamanda Ermənistanı özündən inci salmaq istəmir. Kreml Qarabağda separatizm fəaliyyətinə bir dəfəli son qoyulmasını istəmir. Çünki bu baş versə, o zaman sülh məramlarının orada qalmasına ehtiyac qalmayacaq. İstənilən halda Azərbaycan buna görə öz etirazını bildirməlidir. Həm rəsmi, həm də digər səviyyələrdə və hesab edirəm ki, bütün hallarda məsuliyyət Rus sülh məramlarının üzərinə düşür.